Yəqin ki, bu video qarşınıza çıxıb. Qit, qitmir, bu hamısı şeytanların adlarıdır. Şeytanlar yəni cinlərin adlarıdır. Belə diqqət etmək lazımdır. Bu dualar evdən çıxarılmalıdır. Əzizlər, mən məcbur qalıb bu videonu hazırladım. Çünki bəlkə narahat oldum, deyəcəm nə üçün. Videoda iddia olunur ki, duanın kənarında cinlərin, şeytanların adları yazılıb. Bu tablodan çox evlərdə var. Bir tərəfdə Ayətül Kürsidir ki, Quran ayəsidir, Bəqərə surəsinin 255-ci ayəsidir. Bir tərəfdə cəmaatın arasında bədnəzər ayəsi kimi bilinən Qələm surəsinin son ayələridir, 51-52. Ortada isə Türkiyə türkçəsində karınca, yəni qarışqa duası kimi, həm də bərəkət duası kimi tanınan bir dua var. Əvvəlcə gəlin o bərəkət duası ilə tanışılaq. Mən sadəcə onun mənaca tərcüməsini deyəcəm. Ey Cəbrailin, Mikailin, İsrafilin, Əzrailin, İbrahimin, İsmailin, İshak və Yəqubun Rəbbi olan Allahım. Ey bərəkətləri endirən, Tövrat, Zəbur, İncil və Quranı endirən Rəbbim. Güc və qüdrət yalnızca böyük və uca olan Allaha aiddir. Açıq, aşkar, haqq və yeganə malik olan Allahdan başqa heç bir ilah yoxdur. Sözündə sadiq və əmin olan Həzrət Məhəmməd sallallahu aleyhi və səlləm Allahın elçisidir. Ey Rəbbim, ey Rəbbim, ey həy, ey qəyyum olan, ey cəlal və ikram sahibi, ey böyük olan ərşin sahibi, səndən məni halal və pak bir ruzi ilə ruziləndirməyini istəyirəm. Sənin rəhmətinlə, ey mərhəmətlərin ən mərhəmətlisi. Bu duanın sənədini təftiş etmirəm elmi baxımdan. Gərək də yoxdur. Bu duada Quranla zidd olacaq bir şey də yoxdur. Oxumaq olar. Məsələ bu duanın ətrafında ya sonunda yazılan adlardır ki, videoda danışan şəxs bunların şeytan, cin adları olduğunu iddia edir. Lakin bu iddianı etməmişdən, cəmaatı çaşqınlığa salmamışdan öncə iddianı ispat etmək lazımdır. Orada Yəmlixa, Məksəlina, Mislina, Mərnuş, Dəbərnuş, Şazənuş, Kəfəş Tatayyuş, Qitmir kimi adlar var. Lakin əzizlər, bunlar cin, şeytan adları deyil. Quranda da olan Əshab-ı Kəhf, yəni mağara yoldaşlarına nisbət verilən adlardır. Qitmir isə onların itlərinin adıdır. Bəli, Quranda nə onların dəqiq sayı qeyd edilib, nə adları. Bu adlar da çox güman kənardan İslam dininin marifinə keçmiş, ərəbləşdirilmiş adlardır. Mən bu iddiamı ispat da edə bilərdim mənbələrlə. Lakin bu da əhəmiyyətli deyil. Mən niyə narahat olmuşam? Şərhlərdə nə qədər adam bu tabloları yandırdığını, atdığını, zibilə nə bilim tulladığını, daha başına nələr açdığını qeyd edib. Əzizlərim, üzərində Quran ayələri, Allahın adı olan kağızları yandırmaq, mundaramaq olmaz. Hər cadu güman etdiyiniz şeyə hörmətsizlik etməyə tələsməyin, bir mütəxəssisə göstərin. Əgər üzərində Quran ayələri, Allahın adı olan yazılardan qurtulmaq istəyirsinizsə, onu axar suya buraxın ya da təmiz yerdə torpağa bastırın. Amma yandırmayın, murdarlamayın. Bunların da ağır mənəvi təsirləri ola bilər.